Salam əleyküm əziz kanal izləyicilərimiz. Xırdalan şəhərində Af Parkın yaxınlığında bir otaqlı mənzil çıxıb satışa. Bu gördüyümüz evin çöldən görünüşüdür. Hal-hazırda daxil oluruq. Balaca bir həyəti var girişdə. Təxminən 1 metr eni, 5 metr də uzunluğunda həyəti var. Belə bir kladovkası da var girişində. Ev iki daş üzərində küslüdür, inşa olunub. Tək daşlandı. Tam təmirli vəziyyətdə girişdə belə bir koridordur. Üzbəyüzdə sanözlə yerləşir. O da tam təmirli vəziyyətdədir. Qiyməti Evin qiymətini sizə videonun sonunda deyəcəm və sənədini də həmçinin sonunda deyəcəm. Onun üçün video axıra kimi izləməyinizi sizə tövsiyə edirəm. Burası zaldır, daha doğrusu otağıdır. 4.5-in 4.5-a otaqdır. Tam təmirli vəziyyətdədir gördüyünüz kimi. Evin içərisində olan əşyalar hamısı çıxacaq, evin içərisində qalmayacaq. Burada isə sağda belə bir mətbəxtdir, balaca mətbəxtdir. Mətbəxtdə olan şkaflar hamısı evin içərisində qalacaq. Evin qiyməti start olaraq 18 min manatdır. Sənədi isə bələdiyyə sənədidir, qiymətləndirməsidir. Qaz, su, işıq da mövcuddur, daimi olaraq daimidir. 18 min manatdır. Yəni, əziz izləyicilərimiz, kirayədə qalmaqdansa və yaxud da ki, ilkin ödəniş verib uzun müddətli kredit şərti ilə mənzil və yaxud da ki, ev almaqdansa belə bir evdə yaşamağa dəyər. Uzun müddətli evlərin hal-hazırda ümumi qiyməti gelir, bir otaqlı mənzillərdə 60-70 minə gelir çıxır. Amma belə bir mənzil alıb, pılıvızı toparlayıb daha da üstün ev sahibi ola bilərsiniz bir neçə ildən sonra. Video son qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanala abunə olmamızı və videonu like eləməyinizi xahiş edirəm.